başa düşmədimi? Kimin xeyir işidir? Röyanın? Ay bala, hə də Röyanın. Başa düşmədim deyəndə ki, Röyanın xeyir işi ola bilməz. Yaxşı bəs. Xeyir işi olanda işləriniz azalmırlar. Hə, hər şey birdən birə oldu. Ona görə yaddan çıxdı. Birdən birə? Hə. Onda birdən birə olsa deməli, Röyanın ürəyincə deyil də. Yəni, ürəyincə olsa iş yerində şirniyyat paylayardı. Bıra bax, sən vəkil ola biləsin. Amma mən sənin üçün cinayətkar deyiləm ki, bu qədər mənim üstümə sual yağdırırsan. Mən də dünya görmüş qadırım, mən bu kinolara da baxıram. Görürüm, vəkilə necə sual verir adama. Mən o mənada demək. Bıra bax, xoşbəxt olsun desəydin, çoxdan indi evə çatmışdır. Yaxşı, onda Röyanı çağırım mən. Təbrik edeyim, gedim. Röyanı? Röy evdə yoxdur. Gedib özə papaltar almağa. Sənə də başqa sualın yoxdursa, qazın üstə mənim xorəyim var, tələsirəm. Onda xoş getdin. Sağ salamat. Canın sağ olsun kızım. Eybi yok kızım. Bu il daxil olmadın, gələn inşallah qəbul olarsa. Keçən il də qəbul olmamışdım, belə təsəlli vermişdilər. Universitetə qəbul olmamaq dünyanın axırı deyil ki. O qədər qəbul olmayıb, bacarıq olan adamlar var ki. Düz deyil. Amma oxumaq vacibdir, lazımdır. İnşallah gələn il. Əlbəttə. Reyhan, sən o qədər bacarıqlı qızsan ki, mən inanıram, çalırsan, mütləq ən yüksək balla daxil olacaqsan. İnşallah. Bəlkə də gələninin bəxtəvəri sən olacaqsın. Özünə inansan, hər şey eləyərsən. Əlbəttə. Ana. Bir dəqiqə. Siz onun rəfiqəsiz, yoxsa dostusuz, nəyəsiz, qohumusuz, kimsizsiniz? Nə qohumuyam, nə də ki rəfiqəsiyəm. Amma ananı onlardan da yaxşı tanıyıram. Ay xanım, bir dəqiqə işlə başa düşmürəm. Nə demək istəyirsiniz siz? Onu demək istəyirəm ki, bugünə kimi sizin ailəvizi, hər şeyi siz səhv bilmişsiniz, səhv görmüşsünüz. Amma bu günləri mən sizə ailənizin, özünüzün nə olduğunu göstərəcəm. Ay xanım, mən hər şeyi açıq-aydın danışın. Nə demək istəyirsiniz siz? Kəmran! Xanım, mənim anam haqqı nə bilirsiniz? Kəmran, təcili getməliyik. Bir dəqiqə, anam haqqı nəyəsiniz? Alın pis təkimə gedək. Ay, sənə deyirəm, tez gedək, həkimə gedək, alın pisdir, taksi çağır. Güya ki, Kəmranı burdan qaçırdmaqla nəsə əldə elədin, Şamil. Onsuz da onun anası kim olduğunu ona deyəcəm. Sən heç narahat olma. Əmi, niyə belə eləsin axı? Əvvəlcə bizi evləndirdi, sonra da könülə əzab verdirdi. Bu işin altından necə çıxacam mən? Ramiz, nə olub sənə?
Üzün gözün nəsə xoşuma gəlmir. Niyə o yaxşıyam? Anana mesaj gəldi. Kimdi yazan, öyrənə bildin? Yox, yox, gəlməyib heç. Sən məndən nəsə gizlədirsən. Ay könül, mən sənin üçün, sənin işin üçün mən axtarış edirəm. Niyə gizlədim səndən? O da düzdür. Bir də könül, sən heç nəyə görə pis olma. Mən həmişə sənin yanındayım. Bilirəm, Ramiz. Bilirəm. Sən də, əmrlərim də həmişə mənim yanımdasınız. Ramiz, xəbərin var nə olub? Sevinç, niyə təəccüblənirsən? Müjgandı da. Biz bacıyıq, bu söhbəti təkliyidə də danışa bilərdik. Nə bacı? Hansı bacılıqdan danışırsan sən? Yakışırsan ha Sevinç? Sən bilirsən, mən uşağım olsun deyə nələrdən keçərdim Müjgan. Sən mənə oyun oynadın. Bəlkə bizə də deyəsiz, nə baş verir burada? Deyim də qulaq asın, mənim bu xalam qızı yalancı hamiləlikdən mənə aldadıb. Yalandan gedib hamiləlik testini dəyişdirib. Niyə? Müjgan? Səbəb? Müjgan, buna hoqqadı çıxardırsan. Mən hansı daşı qaldırıram altından Müjgan çıxır. Qorxmursan ki, bir gün o daşların biri sənin başına dəysin? Elmar! Danışma, danışma! Bu dəfəki daşın lap ağır oldu. Rədd ol burdan. Rədd ol, gözüm səni görməz. Səs-küy qopdu, danışa bilmədik. Nə deyirdin sən o Pərvin barəsində? Əralı, mən Müjgandan Pərdən götürmək istəmirəm. Qızın onunla danışarsan. Qaldı ki, Pərvinə mən araşdırmışam. O artıq havalı deyil. Ona görə də atasına aid olan hissələri onun adına keçirdim. Yəqin yaxşı müalicə ediblər də, onu sağalıb. Amma yenə də mən sənin yerin olsaydım, tələsməzdim. Yox, bildiyin şeyi gözləmək artıqdır. Düzdə hələ xəstəxanadadır, gözləyirəm. Çıxandan sonra onunla ətraflı danışacağım.
Ben de bilmedim hara gedim. Ona göre de geldim seni ya. Yaxşı elədim. De görüm ne olub sənə. Mənə bax. Bax ama dikkatle bax. Bax düzünü de görüm. Mənim evim çoxdur. Bu haradan çıxdı Dilara? Ne bileyim, de görüm. Saçım pis deyir, özüm pisəm. Ümumiyyətlə, mən iyi bəcərəm. Dilara, sən çox gözəlsən, belə danışma. Yaxşı, mən əndə gözəlləmsin. Niyə atam belə hərəkət eləyir? Neyini? Gedib Nazim əmiyə deyib ki, yaxşı namizəd olsa Dilarəni verəyərə. O da kimin məsləhət görsə yaxşıdır. Nadir. Sən indi ona görə belə pissən? Niyə belə eləsin, mənim atam? Dilara, Şamil mənim xəstədir. Gözü arxada qalsın istəmir. İstəyirsən də xoşbəxt olasan, ailə qurasan. Bunun üçün də gedib kiməsə ağız açmalıdır, hə? Şamil müəllim istisnadır. Elə valideynlər var ki, qızının 15 yaşı olan kimi oturub yediyi tikələri sayır. Elə bilirlər ki, ailə qurmaq yaşla olur. Səncə indi bu düz eləyir, hə? Məncə heç düz eləmir. Düz deyə indi elə qızlar da var ki, 30 yaşları var, amma ailə məsuliyyəti nə də anlamırlar. Bəli, amma elə insanlar var ki, 18 yaşı var, amma məsuliyyəti dərk edir, ailənin yükünü çəkə bilir. Hərdən olur, valideynlər evdə o qədər deyinirlər ki, qız kimə gəldi gedir. Axırda da yaxşı olmur. Sən deyirsən, dedikcə mənim ağlıma batır indi, atam xəstədir. Ona görə yəqin belə eləyir. Amma nə qədər olmasa o mənim üstümə xıbı qoydu, ağır yük atmamalıdır. Dilara, bəsdir. Heç kim səni heç nəyə məcbur eləmir. Keçən dəfəki elçilikdə nə oldu? Şamil müəllim sənlə danışdı, sənlə məsləhət elədi. Sənin istəmədiyin heç nə olmadı. İndi də elə olacaq. Nə olur olsun, birinci sənin fikri öyrənəcək, soruşacaq. Sən də uyğun bir dillə Şamil müəllimlə danışıb izah edərsən vəziyyəti, yaxşı? Reyhan yaxşıdır. Dedi ki, tək qalmaq istəyirəm. Onu tək qoymaq olmaz indi. Birdən zəhərliyinə düşər, özünü nəsə eləyər. Hər il universitetə qəbul ola bilməyən bəzi zəif iradəli uşaqlar intihar eləyirlər. Elə bir-biri də şanslar olmayacaq kimi həyatdan əl çəkirlər. Bəzən də ailələr bunu təzyiq göstərir. Bu qonşumuz Sabir dayı yadınıza gəlməyir. Qızı Fərdiyə nə demişdi? Sənə bu qədər pul tökmüşəm, müəllim yanına göndərmişəm. Qəbul olmasın, evə gəlmə. Ərdən biz böylərdə danışığımızı bilmirik. Nədir, nədir bir kinlərə qonşun yanında qürrələnəcək deyə uşağın boynuna ağırlıq qoyuruq. Hə, özü də birinci uğursuzluqdan sonra insan özünü yararsız, güvənsiz hesab eləyir. İnanmır özünə. Elədir. Əslində, heç 100 dənə diplom uşağımızın atılan dırnağına da dəyməz. Bir də ki, hamı mütləq universitetdə oxuyacaq deyə bir qayda yoxdur ki. Reyhan bu boşluqdan çıxartmalıyıq. Bəlkə Reyhanın keyfini açmaq üçün bir tamaşa quralım. Sən yaxşısan bu işdə, Rəşid. Yox, əslində yaxşı fikirdir. Elə bizim dramaturgumuz Əli Əmrinin Mən Səni Sevirəm piyesindən bir səhnə hazırlamaq olar. Biz teatrda neçə gündə onu məşq eləyirik. Hə, o şey yaxşıdır, Əli Əmrinin. Nədir o? Başa bəla. O komediyada. İndi komediya yeri. Biz o tamaşaya cavanlıqda çox maraqla baxmışdıq.
Yürü, sen ne kadar koca olsan da değersen mince bana. Can, çok sağ ol. Diyorsun ki o olmasın, bu olsun ha? Çörekten yakışık. Siz hazırlaşın. Ben de Reyhan çağırım gelsin. Aha. Oy. Bu ne? Nazimem narahat olma, bu maska da çok ağladım. Yüzüm kurudu, nemlendirmek için çektim. Biz de sana su tamaşa hazırlayalım burada. Değil kızın derdi var, biraz keyfini açak. Aa, doğrudan. Böyle bir şey eliyordu evvelden de biz de bilirdik. Aynen. Sen bilmirsen hansı aileye gelin gelmişsin he? Onun heresi özlüğünde bir sənətkar diyor. Sənətkar, ince sənət kadimler diyor. Ay yakışsan deyin, ben de bilirsin. Ne? Nazim evine Şefiq abla da oynayacaktı. Ha. Ne demem? Reşit'ten eski oğlu. Ne yakışık gitsin kimi insanlar var. Yavaş yüzüm karasın sütten. Tavaşan da yakışık bir mantısı var idi. Ekizlerimiz. Şükür. Aha ki seni tek tutabildim. Ay bala, bayağıdan seni tek tutabilmirəm. Kulağ olsun, o gedə bari turandı nədi? O gelmişti məhliyənə də. Ben de dedim ki, Rüyanın xeyir işi var, ona göre gelmir işe. Rengi biraz saraldı, soldu, sonra çıxdı getdi. Yaxşı eləmişəm, hə bala? Hay Ramiz. Ramiz. Abla, seninle danışıram, ben divanla danışmıram. Yaxşı eləmişəm, hə? Anla, sen beni çok istiyorsan. O ne söz dayı bala? Ben seninle nefes alırım. Benim istediklerimi de istiyorsan. Sen istediklerin kimdi? O mahalledeki 2-3 tane ava dostum var, onlar deyirsən. Bala incime, benim onları hiç görmek istemiyorum. Yok, könüllü deyirəm. Könül? Könülüm ben Gülden ağır söz demirəm ki. Aramız yaxşıdır. Ana, indi sənə bir sual verəcəm. Amma xahiş edirəm, uzatma, cavab ver. Sən... Sənlə Röya haqqında danışmaq istəyirəm. Mən nə? Heç, istəyirdim, bir dənə çay ver. O, mənim gözüm üstə, bu dəqiqə gəlir. Könül, əgər Röya məsələsini deyirsənsə, universitetə gedəcək. Ama özünü hiç ne deme. Ay bala, ay oğul. O kadının psikoloji çatışmamazlıkları var. O hiç seni tanımırdı da. Ben onun hatırına değmemek için seni ondan uzaklaştırdım. Kızım, acımam sana. Bir nefer pişirdi yemeği özü yemese de ben şüphen nesi var. Ağa tariyak sevirmedi. Yoksa başıma nesi atardı. Kızım, ne olup sana? Kimse hatırı ve deyi. Yoksa sana da nesi deyimle? Kimse nesi demeliydi ki? Benim dermanımın vakti geldi. Gidim içim. Sonra yatacağım. İstəyirsən ki, özün son vaxtlar çox belə qəribə apar. Sən də bilirsən? Mən nə bilirəm? Neç? Uf.
Gördüm. Gizletme gördüm üstü. Bilirim ki, mən inanmırsan, ne ağızla gelen deyəcəksən. Məni boş verirsən, özün özünə inanırsan, hiç olmaz. Azıq inanırsan, mən birinci evvelki həm özümə, həm de istəmə inanıram. Yəni, deyirsən, sevgi insanı dəyişə bilər. Mən, məni kimi köbudu, axmağı, birinci dəyişə bilirsə də, məni hamını dəyişə bilər. Aman sənə bir dənə söz deyim, mən əvvəlki hamını deyirəm. Niye oful deyirsən? Bir dəfə görmədim ki, doğma qardaşının halına yanasan. Maraqlandım, aldım da payımı. Yoxsa yenə o qızı fikirləşirsən, hə? O qız yox, Dilarə. Sərdar, səni istəməyən, səni sevməyən, səni saymayan, səni hörmət eləməyən, səni hörmətsiz yola salan o qızı hələ də fikirləşirsən, hə? Bura bax, bir də onun adını çəkmə. Nə mənim yanımda, nə də ki ürəyində. Eşitdin? Onsuz da ürəyim partlayır. Hamı üstümə düşür. Bir tərəfdən də Reyhanın ağılsızlığı məni lap öldürür. Qulaq asayıb. Reyhan demişkən, bu həftə bu imtihanların cavabı çıxmalı idi da məncə. Hə, çıxmalıydı. Kodunu da bilmirəm ki, gedim yoxlayam. Elvan, Reyhanla bağlı Bizim xəbəri var, mənim çıxmamın. Of, Röya, 100 dəfə soruşdun. Valla billa xəbəri var, valla billa demişəm. Demişəm ki, buradan bura marketə gedirik. Nə vaxta qədər belə olacaq, ürəyim partlayır mənim. Ay, Röya, bunu sayı deməsəm, mənim də ürəyim partlayacaq. Ramiz məndən danışdı, dedi ki, hələ sənə deməyim. Amma mənə dedi ki, bir-iki günə sənə icazə verəcək dərsə gedib gəlməyə. Bu da bilirsən də nə deməkdir. Yumuşalır Ramiz, yəni sənin Turanla danışmağı bəkdə. Nə oldu sən? Niyə belə elədin? Sevinmədin? Hanı Turan, Könül, hə? Hanı da? Sən Turan görürsən burada. Mən görmürəm. Röya, o sənə zəng eləyib, səni axtarıb. Dilara mənə dedi, sadəcə sənə zəng çatmayıb. Zəng eləmək lazım deyil, yeri gəlsə o mənim qapımda yatmalıydı. Mən üzümü hara çevirsəm onu görməliyəm, sevgi bu deyil. Qızlar, kömək eləyim sizə? Yox, çox sağ ol. Kömək eləmək istəyirəm. Sənin nə xeyrin, nə də zərərin bizə lazım deyil. Könül, Ramiz evdədir.
Reyhan nesi bol toplamıştık. İxtisas seçimindən əvvəl bilməliydi bala. Yadımdan çıxıb bilmem. Bəlkə ikinci turdan keçə bilər. Siz bunu Reyhanın özündən soruşun da. Yox, yox, hala. Yadına salıb qızı da acilə pis eləmək istəmirəm. Məncə də bu söhbəti bir də eləməyək. Sən pis olmağını istəmirik, ona görə çıxış yolu axtarırıq. Mən qəbul eləmişəm, qəbullanmışam. Məncə siz də qəbul eləyin. Qızım, biz sənin xətrinə dəymək istəməzdik. Nazimə, mən sizdən incimərəm, elə şey olar. Sizin mənim yanımda olmağınız mənim üçün böyük bir şeydir. Bəlkə Reyhan nə demiş? Gönül, mən sənin xətrinə dəymək istəmirəm. Onun xətrinə heç kəs deyə bilməz. Heç mən özüm də. Mən həmişə belə fikirləşmişəm. Çox sevinirəm ki, sən də artıq bu fikirdəsən. Gec də olsa. Nəsə, mən gedim İzasa. Amma mən də çıxmalıyım. Ama ben burada Ramiz'i gözlüyüm, ondan sonra da gideceğim. Gözle bizim gözle. Evde rahat söhbət edə bilmirik diye geldim ki burada danışaq. Mən də bayaqdan qırağda durmuşsun. Əmlərinlə sənə baxırdım. Niyə? Deyəsən, sənin əmlərin səni çox istəyir. Deyəsən? Nə bilim, qırağdan elə görünür. Yəni, mənim əmlərim əlbəttə məni çox istəyir. Həmişə istəyirlər ki, mənə yaxşı olsun, həmişə mənim yanımdadırlar. Könül mənə maraqlıdır. Hansı əmin səni daha çox istəyir? Hansı əmin sən səhv eləyəndə sənin arxanda durur? Sən hüququ seçəndə hansı əmin qoymayıb oxumağa? Mən bilmirəm sən indi niyə bu sualları verirsən, amma məncə mənim hər iki əmin məni çox istəyir. Dedim axı, onların ikisi də mənim bütün qərarlarımda mənim yanımda olublar. İstəyiblər mənə yaxşı olsun, amma hüququ seçəndə Vüqar əmim istəyirdi ki, oxuyum. Elman əmim elə də istəmirdi. Hə, Cuma. Təbrik edirəm səni. İstədiyin fakültəydi. Nə, nə yaxşı. Mən qəbul oldum, amma oxumayacağım. Pulluya düşmüşəm ona görə. Nə vaxta kimi mənlə danışmayacaqsan? Mən belə qadınla nə danışmaq, nə də onu görmək istəmirəm. Nə vaxta kimi? Ömürlük. Boşanırıq.
salam. Səndən mənə mesaj gələndə birincisi şoka düşdüm. Amma sonra fikirləşdim ki, bəlkə də ürəyində mənə nəsə sözlərin qalıb, nəsə demək istəyirsən. Sərdar. Yəni, ürəyindən gələn sözləri mesajla da ata bilərdin. Yəni, məcbur deyil hər dəfə məni üzbəyüz pərt eləyəsən. Elə sözlər var ki, gərək onu üzbəyüz deyəsən. Hansı sözlərdir o? Sənə nifrət eləyirəm, sən əclafsan. Sərdar. Sənə hə deyirəm. Baba, gəlmirsən, evə niyə keçmirsən? Əli ilə dəyişməmişsən. Nə olur, baba? Niyə mən elə baxırsan? Yoxsa ölüb eləyəcəm. Ana, mən hər şeyi bilirəm. Xəstələnmişəm, hə? Ana, sən xəstələnməmsən, amma elədiklərindən könlünü xəstələndirmişsən. Gör, kimə baş qoşmuşsan da sən? Gör, Elma müəllimlə bir olduğunuzu bilmir, hə? Hamısını mənə bir-bir danışacaqsan. Birinin canı ağrıyan kimi yanına qaçıram. Həkimliyimi burada da davam edirəm. Kaş mənim də canım ağrıyanda mənim yanına qaça biləydim.
Uşaqların ana deyib ağlayanda onlara dərmanı var. Burada yox, öz evimdə olardı. Kamramla Dilaranın anası kimi. Sən həyat yoldaşın kimi.